Salam əziz izləyicilərim, kanalımda xoş gördük. Bugün sizinlə kabak dolması hazırlayacağıq. Əvvəlcə biz içliyimizi hazırlayaq. İçliyi üçün 200 gram çəkilmiş ət, bir baş soğanı maşından çəkirik, ət çəkən maşından. 2-də 1 stəkan yumru düyü. Göyərtlərdən zövqə görə şüyüd, cəfəri və ağ reyhandan istifadə edəcəyim. Zövqə görə duz, qırmızı pul biber və qara istiyot əlavə edib və bir xörək qaşığı tamat pastası əlavə edib qaşığı qarışdırırıq. İçliyi hazırladıqdan sonra bir kənara qoyuruq. Əvvəlcə kabakları hazırlayırıq. Qabığını çox soymaq lazım deyil. Üzdən baxın bu şəkildə kimdə bu cür bıçaq varsa təmizləyə bilər. Və kabakı iki yerə bölürük. İki bir bıçaq götürürük və içini oyuruq. Baxın, bu şəkildə oyduq içini və sonra ət dolduracaq. Pomidorların içini oyduqda görürsünüz bu hissələr qaldı. Ora bir qədər sarı kök əlavə edib qarışdırırıq. Xırda-xırda doğrayırıq. Xırda-xırda doğradıqdan sonra qazanımıza əlavə edirik. Ən sonda yarım stəkan su da əlavə edib, kərə yağı da zövqə görə əlavə edirik və zəif xodda pişməyə qoyuruq. Dolmamız artıq hazırdır. Süfrəyə verəndə sarımsaq qatıqla vermək lazımdır. Siz də bişirib afiyətlə yiyə bilərsiniz. Kanalıma abunə olmağı unutmayın. Gələn videolarımızda görüşənə dək. Thank you.